Rusiyanın Rusiya 1 telekanalı işğaldan azad edilmiş Azərbaycan torpaqları ilə bağlı reportaj hazırlayıb. 30 ilə yaxındır ki, Qarabağın ərazisi tamamilə belə bərbat vəziyyətdədir. Azərbaycanlıların bu torpaqlara daxil olanda gördükləri ilk iş yol şəbəkəsini bərpa etmək, hava limanı tikmək olub və hazırda dayandığımız ərazidə yeni Füzuli yaşayış kompleksi tikməyi planlaşdırırlar deyə sujetdə qeyd olunur.